qonağımız narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupunun nümayəndəsi Vasif Quliyevdir. Vasif Məm, xoş gəlmişsiniz, sabahınız xeyir. Çox sağ olun. Necəsiz, işləriniz necədir? Minnətdaram, təşəkkür edirəm. Vasif Məlim, nə deyir müşahidələriniz? Bax, qurbana çevrilən insanların bir ümumi həyat hekayələrinə baxdıqda, narkotik vasitələrin istifadəçisinə insanlar adətən necə çevrilir? Hər şey necə başlayır? Yəni, bu qılcımlar harada, necə yaranır? Əvvəla, çox təşəkkür edirəm ki, bugünkü proqramımızda məhz belə bir aktual mövzu ilə bağlı cəmiyyəti narahat edən və düşündürən məsələni bir aktual məsələ kimi qoymuşsunuz. Təbii ki, burada ən vacib məsələlərdən biri ilk öncə həmin şəxsin düzgün dost seçməməsinin əsas şərtlərdən biridir və onun sosial-psixoloji durumu, ailə daxili problemləri və digər məsələlər öz təsirini göstərən amillərdən biridir. Yəni, ətraf seçiminə də diqqətli olmaq lazımdır. Bəli, ətraf seçimi də tamamilə doğru. Burada mühitin, yəni onun düşdüyü mühitin əsas faktorlarından biri ondan ibarətdir ki, qeyd olunduğu kimi, ilk öncə birinci onun düzgün dost seçimi olmaması və onun yaxın ətrafı ilə olan münasibətlərin bu narkotik istifadə aldası olmasına öz mənfi təsirini göstərən faktorlardan biri kimi qiymətləndirilir. Hansı əlamətlər ilk siqnal ola bilər? Valideynlər, ailə üzvləri, qohumlar, qonşular, insanda baş verən hansı əlamətlərdən artıq o hiss etməlidir ki, bu insan yavaş-yavaş bu yola doğru addımlar atır? Təbii ki, bu ilk öncə başlanmalıdır. Daxili nəzarət ailədən yəni olmalıdır. Ailə bu məsələyə xüsus nəzarət eləməlidir ki, hər bir şəxsin, yəni o evladının kimlə yaxın dostluq etməsi, kimlə münasibət qurduğunu birinci ailə daxili məsələlərdə bu məsələ xüsus nəzarətdə olmalıdır. Siz deyən məsələni xüsusilə qeyd edərdim ki, təbii ki, narkotik aldiyə istifadəsinə başlayan bir şəxsin ilk öncə onun davranışında, onun xüsusiyyətlərində bunu sezmək mümkündür. Hansı əlamətlərdə məsələn? Orada əsasən belə götürülür ki, məsələn, son dövrlərə qədər onun hər bir hansı davranışında, xüsusi dərəcədə qeyri bir ciddilik müşahidə olunmayıbsa və sonraki onun davranışında qeyri müəyyənlik hiss olunduqda artıq burada müəyyən bir şübhələnmənin ortaya çıxmasını göstərmək olar. Və eyni zamanda çox təəssüflər olsun ki, belə hallar baş verdikdə bəzən valideynlər özləri də bu məsələni gizli saxlamağa üstünlük verirlər və müvafiq qurumlara, aidiyyatı qurumlara müraciət etməkdən çəkinirlər. Ancaq biz hər zaman qeyd edirik ki, məhz bu məsələnin vaxtında aşkarlanması üçün lazım olan müvafiq qurumlara dərhal məlumat verilməsi ən öndə duran məsələlərdən. Məsələn, hara, necə, ilk addım nələr atılmalıdır? İlk addım təbii ki, bunu lap dəqiq müəyyənləşdirmək üçün Səhiyyə Nazirliyinin Respublika Narkoloji Mərkəzi fəaliyyət göstərir. İlk öncə ora müraciət etmək lazımdır və orada xüsusi analizlər verməklə o insanın narkotiklərdən asılı olub-olmamağını müəyyənləşdirmək mümkündür. Təəssüflər olsun ki, bəzi hallarda bu insanların həmin müvafiq qurumlara müraciət etməsi müəyyən formada çətinliklər yaradır və düzgün istiqamətləndirə bilmirlər. Bir də insanların bir qorxusu var, bir utancımı deyək var, qohum nə deyər bilər, qonşu nə deyər bilər. Bu məxfili məsələsindən nəzarət rəyat olunurmu orada? Təbii, bir mənalıdır. Respublika Narkoloji Mərkəzdə narkoloji xidmət haqqında qanunun müvafiq bəndləri öz əksini tapmaqda. Hətta bu qanunla tənzimlənir. Bəli, tənzimlənibdir və orada anonim kabinetlər mövcuddur. Hər bir vətəndaş ora müraciət etdikdə öz anoniminin qorunmasından bağlı xüsusi orada qaydalar mövcuddur. Çünki vaxtında lazımı tədbir görməyəndə müşahidələr onu deyir ki, bu bəla daha da böyüyür və sonra öhdəsindən gəlmək olmur. Çünki bir çox insanlar düşünür ki, bunun evdə öhdəsindən gələrəm, təcrübələr onu göstərir ki, belə bir şey mümkün deyil. Tamamilə doğru, tamamilə doğru. Bu məsələni biz vaxtında nə qədər aşkara çıxarda bilsək, təbii ki, bu mübarizə ilə də bağlı bir o qədər də biz effektiv mübarizənin aparılmasına deməli, təkan vermiş olacaq. Bir də qaynar xəttiniz var, deyəsən. Bəli. Bu nə işə yarayır, bu nə ilə bağlıdır? Deməli, Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupunda 802 qaynar xətt fəaliyyətə başlamışdır. Artıq bir ildən artıqdır. Və bu qaynar xəttin də ən əsas istiqamətlərindən biri vətəndaşların ora müraciət olması
Təbii ki, bu sevindirici hal kimi biz bunu qiymətləndiririk ki, artıq bizim vətəndaşlarımız heç bir şeydən çəkinmədən, həmin 802 qaynar xəttə zəng etməklə öz problemlərini açıq şəkildə... Bu psixoloji dəstək funksiyası daşıyır, yoxsa necə? Yox, xeyr. Burada deməli, biz həmin o daxil olan məlumatları həm narkotikların qanunsuz devrəsi ilə bağlı, o cümlədən də narkotik asılılıqda əziyyət çəkən şəxslərin müalicə olunmasına və onları aidiyyatı istiqamətləndirilməsinə yönəltmiş bir qurumdur. Və eyni zamanda təbii ki, hər bir vətəndaşın oradan istənilən bir məlumatı almaq hüququ var ki, və onlara da bizim qurumun əməkdaşları tərəfindən mütəmadi olaraq izahat işləri, profilaktik tədbirlərin aparılmasına dair lazımı məlumatlanıcı daxil olunur. Bugün statistikaya bir ümumi nəzər salsaq, sözü gedən sahədə vəziyyət necədir? Məsələn, ötən il müvafiq dövrü ilə müqayisə aparsaq, artım mı var, azalma mı var? Ölkə üzrə narkotik istifadəçilərinin sayı ilə bağlı nə deyə bilərsiniz və ən kritik yaş hədləri həmçinin deməli, nə vaxtdır? Burada əsas istiqamətlərdən biri qeyd etdiyim ki, yəni bu problem təkcə Azərbaycanda olan bir problem deyil. Bütün dünyada bu narkomaniya problemi əsas qlobal problemlərdən biridir. Təbii ki, Azərbaycan da coğrafi ərazisi yerləşməsini nəzərə alsa, bu problemdən yan keçmək təbii ki, mümkün deyildi. Burada istiqamət üzrə biz baxdıqda müşahidələrimiz onu göstərir ki, deməli, hər il düzdür bu istiqamətdə müəyyən artımlar olsa da, Azərbaycanda vəziyyət bir siz deyən qədər də azancaqlı vəziyyətdə deyil. Düzdür, narahat edici hallar müşahidə olunsa da, bu istiqamətdə çox müsbət irəliləyişlər, uğurlar əldə olunmaqdadır. Və son statistik rəqəmlər də müqayisə etdikdə, biz ona baxırıq ki, müəyyən bir qismdə artım olmağına baxmayaraq, bu, Azərbaycan xalqının ümumi sayına götürüldükdə 0,32% təşkil edir. Burada təbii ki, ən çox narkotik istifadəçilər arasında bizim gənclərimizin üzərinə düşən bir statistika öz əksini tapır. Bu istiqamətdə də təbii ki, həm Dövlət Komissiyası, həm müvafiq qurumlar qarşıya Cənab Prezident tərəfindən 2019-2024-cü illər əhatə edən narkotik vasitələrin, psixotrop maddələrin və onların prekursorlarının qanunsuz devrəsində qarşı təsdiq olunmuş dövlət proqramında nəzərdə tutulmuş bəyanların icrasıyla bağlı və Dövlət Komissiyasının işçi qrupu cari ilin əvvəlindən artıq Ədliyyə Nazirliyinin Penitensiar Xidməti ilə, Gənclər Fondu ilə, o cümlədən Elm və Təhsil Nazirliyinin Bakı Şəhər üzrə Təhsil İdarəsi ilə, ən əsasında mən xüsusilə qeyd etmək istəyirəm ki, Yeni Azərbaycan Partiyasının mərkəzi aparatı və Azərbaycan Televiziyası verilişləri Qapalı Səhmlər Cəmiyyətində birgə tədbirlər planı imzalamışdı. Bu tədbirlər planından irəli gələn vəzifələrin yerinə yetirilməsi ilə bağlı artıq son biz müvafiq dövrü statistikasına nəzər salsaq və aparılmış tədbirlərə biz diqqət yetirsək, son 6 ay müddətində biz 130-dan artıq belə bir maarifləndirici tədbirlər həyata keçirmişik. Bu da təbii ki, bizim statistikada olan şəxslərin müəyyən formada qarşısının alınmasında öz müsbət nəticəsini verməkdədir. Aydındır. Təşəkkür edirik və sizə uğurlar dilirik, Vasif müəllim. Çox sağ olun gəldiyinizə görə. Bu, qeyd etdiyiniz kimi, artıq dövrün bir bəlasıdır. Və düşünürəm ki, bu barədə danışmaq, məna da olsa fayda qatmaq hamımızın borcudur. Narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komissiyasının daimi fəaliyyət göstərən işçi qrupunun nümayəndəsi Vasif Quliyev bizim qonağımız idi. Biz, əziz dostlar, hamınıza firavan, sağlam, işıqlı bir həyat arzu edirik. Əslində, həyatdan ləzzət almaq üçün, həyatın gözəlliyini duymaq üçün ətrafda o qədər səbəblər var ki, bunu belə ucuz vasitələrdən, sonu ölümlə nəticələnən, sonu xoşa gəlməz hallarla nəticələnən vasitələrdən çalışaq ki, almayaq. Məsələn, üzümüzü çevirək qaxa, gözəl İlisuya, İlisu Dövlət Təbiət Qoruğuna. Məncə, ən böyük keyfi, ən böyük həzzi, bax, elə belə gözəl yurdumuzun, yuvamızın səfalı yerlərindən almaq olar.